Yağ ürək yanğımızın naminə ey qəmli yağış. Azacı qəlbimə yağ, dərdi içimdən yu apar. Gəl ümid doğra biraz sevgi götür, qorxu apar. Yağ bey qəmli yağış, qəlb evimin sevgilisin al. Ol könül mülkümü viran edən ilk oğru apar. Yağ saatlarla həzin nəğmələr ahəngində. Yağ quraq ruhlara sərinli yaxıd, duyğu apar. Gözü həsrətlilərin yanğısını al, vəsilə yetir. Kədərindən yaşı ötmüşlərə gənc arzu apar. Məni al damlaların qoynuna sakit sakit. Gözü yollarda qalan sevgilimə doğru apar. Gecələr qəlbi yanır bəlkə düşündükcə məni. Məni ağlar qoyan insana gözümdən su apar. Bizə bir damcı səadət düşə göydən pünhan. Deyən olmaz ki, sənindir bu, sənindir bu, apar.